Salamlar, hər vaxtınız xeyir olsun. Mən Əminə Diqanayeva. Bugün sizə ingiliscə yeni sözləri öyrənərkən hansı qaydalara əməl etməliyik, ondan danışacağam. Bu videoda həm yeni sözləri öyrənmək, həmçində artıq öyrəndiyimiz sözləri yadda saxlamaqla bağlı danışacağam. Video 2 hissədən ibarət olacaq. Birinci hissədə nələri etməməliyik dil öyrənərkən, ikinci hissədə isə nələri etməliyik. Bu haqda danışacağam. Demək, etməməli olduğumuz sırada qayda 1. Sözləri ingilis dilində öyrənərkən heç vaxt list şəklində öyrənməyin. Məsələn, götürək bir vərəq götürmüş və orada 100 dənə söz var. Günə 10 dənə, 20 dənə söz öyrənərəm, beləcə söz bazamı artıraram deyirsinizsə, bu yanlış yanaşmadır. Bu sadəcə sizi stresə salacaq və sözləri unutmanıza səbəb olacaq. İkinci, etməməli olduğumuz qayda isə Google Translate-dən, tərcümə proqramlarından mümkün qədər uzaq durmaqdır. Əgər başlanğıc səviyyə deyilsinizsə və yaxud da məcbur deyilsinizsə, Google Translate-dən, tərcümədən istifadə etməyin. Bu, ona görədir ki, ingilis dilində bəzən sifət şəklində olan söz Azərbaycan nə fiil kimi tərcümə oluna bilir və yaxud da ki, əksinə. Və bu da sözü yanlış öyrənmənizə, cümlədə də yanlış istifadə etmənizə səbəb olur. Növbəti qayda. İstifadə etməyəcəyiniz, səviyyənizdə hələ ki uyğun olmayan ağır sözləri öyrənməkdən uzaq durun. Məsəl üçün, mətnin içərisində perception, qavrayış sözü var, amma siz hələ başlanğıc səviyyəsiz. Bu sözü öyrənmək hələ ki çox tezdir, çünki bu yaxınlarda və ya da tezliklə bu sözdən istifadə etməyəcəksiniz. Məməli olduğumuz sırada 4-cü qayda. İngilis dilini öyrənərkən, oxuduğunuz mətni və yaxud da ki, izləyəcəyiniz videonu öz səviyyənizdən çox yuxarı seçməyin. Məsələn, əgər oxumaq üçün, dil öyrənmək üçün bir mətn seçmisinizsə və yaxud da kitab almasınızsa, həmin kitabda mətində həddindən çox yeni söz varsa, cümlənin demək olar ki, cümlədəki demək olar ki, bütün sözlər yenidirsə, demək o mətni oxumamanız məsləhətidir. Demotivasiya eləyə bilər və hər sözü tərcümə etmək məcburiyyətinə qalarsınız. Etməli olduqlarımızda birinci qayda. Sözləri hər zaman kontekstdə öyrənin. Kontekstdə öyrənin dedikdə sözlərin mətnindən, cümlə daxilindən, musiqi dinləyirsə musiqidən, videodan və yaxud da filmdən öyrənin. Sözləri bu formada öyrəndiyiniz zaman onu kontekstdə görür və cümlədə necə istifadə olduğunu bilirsiniz. Bu sizə sözü daha yaxşı yadınızda saxlamanıza kömək edir. Onu da yadda saxlayın ki, əgər bir video izləyirsinizsə ingilis dilini öyrənərkən, sizə maraqlı olacaq videoları izləyin. Mətində o formada, əgər sizə xəbərləri oxumaq çox da maraqlı deyilsə, yaxud da siyasi xəbərləri oxumaq maraqlı deyilsə, onları oxuyaraq ingilis dilini inkişaf etdirməyə çalışmayın, özünüzə işgəncə vermiş olursunuz. Ona görə də, əgər sizə futbol maraqlıdırsa, futbolla bağlı xəbərlər oxuyun və yaxud da ki, sizə əyləncəli, məşhur insanlarla bağlı verilişlər maraqlıdırsa, onları izləyərək ingilis dilini öyrənməyə çalışın. Dil oxumaq ingilisini həm də artıq bildiyiniz söz bazanızı təzələməyə kömək edir. Məsələn, olur ki, çoxlu sözlər öyrənirik, lakin bu sözlər bizim passiv yaddaşımızda qalır. Passiv yaddaş bu sözləri artıq bilirik, amma istifadə etmirik. Gördüyümüz zaman tanıyırıq deməkdir. Aktiv yaddaş da gündəlikdə istifadə etdiyimiz və tez yadımıza düşən sözlərdir. Əgər ingilis dilində davamlı olaraq oxumur və yaxud da video, film izləmirsinizsə, bildiyiniz sözlər passiv yaddaşınıza qayıdır və onlar danışarkən yadınıza düşmür. Növbəti qayda isə yeni sözləri qeyd etməklə bağlıdır. Mümkün qədər çalışın yeni sözləri dəftərinizdə yazan və yazarkən sadəcə tərcüməsini yazmayın. Yeni söz dəftərə qeyd etməyin fərqli formaları var. Bunlardan biri tərcümədir. İkincisi isə sözün izahının yazılmasıdır. Əgər səviyyəniz bir qədər irəliyibsə, məsələn, pre-intermediate səviyyəsindəsizsə, çalışın sözün izahını yazın. Üçüncü qayda isə sözün şəklini çəkməkdir. Bu adətən isimlərdə olur. Əgər bir ismi izah edə bilirsə, şəkillə izah edə bilirsinizsə, onun mütləq şəklini çəkərək öyrənin. Yeni söz öyrənməsizsə və həmin sözün cümlədə istifadə edə biləcəyiniz əmin deyilsinizsə, o zaman çalışın həmin sözü cümlə ilə, öyrəndiyiniz cümlə ilə birlikdə yazın. Və sonuncusu, sözləri yazarkən, qeyd edərkən, ümumiyyətlə çalışan onların istifadə olduğu digər sözlərlə bir yerdə yazın. Məsələn, növbəti qayda, yeni söz öyrənərkən, əgər həmin sözün isim olduğuna əminsinizsə, Google-ə yazaraq şəklinə baxa bilərsiniz. Şəklinə baxdıqda sözü daha yaxşı anlaya və daha yaxşı yada saxlaya bilərsiniz. Söz bazanızı artırmağın növbəti qaydası isə
Ətrafınızdakı və yaxud da gündəlikdə istifadə edilən sözləri öyrənməkdir. Otaqda ətrafınıza baxın və yaxud da küçədə gedərkən ətrafınıza baxın. Oradakı hansı sözləri bilirsiniz ingiliscəsini? Onları qeyd edin. Bütün bunları etdikdən sonra sonuncu eləyəcəyiniz, rəayət edəcəyiniz qayda isə özünüzü ingilis dilinə nihayət eləməkdir. Məsələn, əgər xarici bir ölkəyə gedirsiniz, ingilis dilini çox rahatlıqla öyrənə bilirik. Niyə? Çünki hər tərəfimiz, eşitdiyimiz informasiya, oxuduğumuz informasiya, telefonumuzun dili, hər şey ingilis dilindədir. Lakin, müasir texnologiyalar bunu öz ölkəmizdə də, yaşadığımız ölkədə də yaratmağa imkan verir. İlk olaraq telefonunuzun, kompüterinizin dilini dəyişməkdən başlayın. Sonra, əgər bir iş görürsünüzsə, başqa bir variant isə, müəyyən bir iş görərkən arxa fonda musiqinin, xəbərlərin və yaxud da sevdiyimizin bir verilişin, sevdiyimiz bir verilişi dinləmiyorlar, pasiv olaraq. Diqqətiniz orada olmaya da bilər, lakin onu dinləmiş olursunuz. Özünüzü bir növ ingilisini nəhat eləmiş olursunuz. Bugünün bu qədər dostlar. Sizin də başqa təklifləriniz varsa, ingilis öyrənmək istəyən, söz bazasını artırmaq istəyən dostlarınıza tövsiyəniz varsa, comment hissəsinə qeyd eləyin, şərh bölməsinə qeyd eləyin. Növbəti videolarda görüşənədək. Hələlik.